Bu bina vaxtında təhvil verilsəydi, narkoloji mərkəzdə 25 nəfər yanaraq ölməzdi. 2011-ci ildən bünövrəsi qoyulan narkoloji mərkəzin yeni binasının tikintisi 7 ildir bitmir. Halbuki binanı inşa edən Palma İnşaat MMC elə qapısındaca plakata yazıb vurmuşdu ki, tikinti 26 oktyabr 2013-cü ildə başa çatacaq. İndi o plakat yerində qalsa da, üstündəkilər cırılıb atılıb. Palma İnşaat şirkətinin qanuni təmsilçisi Mürvət Orucov bizimlə söhbətdə bildirir ki, son 2 ildir tikintini dayandırıblar. Bu ilin fevralından yenidən işə başlayıblar. Buna səbəb onlara vəsaitin az verilməsi olub. Ərazidə çəkilişə razıdır, amma Səhiyyə Nazirliyindən gələn zənglə nə danışa bilir, nə də binanı çəkməyə icazə verir. Mürvət Orucov pulsuzluqdan giləylənsə də, narkoloji mərkəzin yeni binasının tikintisi üçün dövlət büdcəsindən 5,3 milyon manat investisiya ayrılıb. 2013-cü ildə Səhiyyə Nazirliyinin keçirdiyi tenderdə Palmi İnşaata təxminən 2 milyon 173 min manatlıq sifariş verilib. Elə həmin il hazır olmayan binaya avadanlıq almaq üçün Araş Medical Company MMC-yə 1 milyon yarıma yaxın vəsait ödənib. Dövlət satamları haqqında qanunda müqavilə icrasına nəzarət hazırda antinsar xidmətinə tapşırılıb, amma onun icra mexanizmi ilə bağlı heç bir göstəriş yoxdur. Keçmiş satılmalar üzrə Dövlət Agentliyində 6 il çalışmış Vüqar Hüseynov deyir ki, tenderdə imzalanan müqavilələrin icrasına nəzarət sistemi yoxdur. Misal üçün, qanunvericilikdə filan müqaviləni filan şirkət uddu deyə 5 gün müddətində məhdudiyyət var. Amma müqavilə ilə bağlı hansı şərtlər açıqlanmalıdır? Və müqavilənin icrası və onun yekunu ilə bağlı açıqlama olmalıdırmı? Bununla bağlı qanunvericilikdə heç bir göstəriş yoxdur. Bu kimi problemlər dediyimiz hallar üçün yəni, mümbit şərait yaradır. Yəni ki, beynəlxalq praktikada yaymış korrupsiya riskləri ilə bağlı indekslərdə bu kimi halların korrupsiya şəraiti yaradan hal kimi görmək mümkündür. Narkoloji mərkəzin hazırki binası ilə bağlı tenderdə uğurla başa çatmayıb. 2012-ci ilin satılmalarında göstərilir ki, narkoloji mərkəzin binasının təmir işləri üçün Səhiyyə Nazirliyi Araz İnşaat MMC-yə 198 min manat ödəyib. Elə həmin ildə də şirkətin direktoru Akif Ağayevə qarşı Cinayət Məcəlləsinin külli miqdarda vergi ödəməkdən yayınman maddəsi ilə cinayət işi açılıb. O, 3 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Səhiyyə Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Səfay Əhmədova deyir ki, istintaqı gedən işlə bağlı açıqlama verə bilməzlər. Martın 2-sində narkoloji mərkəzdə baş verən yanğında 25 nəfər həlak olub. Hadisə ilə bağlı cinayət işi açılıb. Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin birgə bəyanatında qeyd olunub ki, yanğını alkoqol qəbul nəticəsində psixi və davranış pozuntuları diaqnozu ilə müalicə alan Bakı şəhər sakini Məhəmməd Məmmədov törədib. Ona qarşı həbs qəti imkan tədbiri seçilib. Səhiyyə Nazirliyinin balansında olan narkoloji mərkəz 1986-cı ildə yaradılıb. Yanan bina sovet vaxtı tikilib və istismar müddətini çoxdan başa vurub.